Bir məsələni qeyd edək ki, ümumiyyətlə, insanlar ailə həyatı quranda adətən hansı meyarlara daha çox diqqət edirlər? O meyarlar çox mühümdür. Xacə Nəsrəddin Tusinin İşarat və Təmbiratın şərhində bu eşq barəsində belə bir təhlili var. Deyir ki, eşq əslində həqiqi və məcazi olaraq iki hissəyə bölünür. Həqiqi eşq Xaliqin məxluqu olan, məxluqun Xaliqi olan eşqi sevgisidir. Və məcazi eşq özü də bölünür iki hissəyə. Bir ruhani və yaxud da belə deyək, nəfsani bir eşqdir. Nəfsani deyəndə bizim xalq arasında başa düşdüyümüz pis mənada yox. Yəni, ruhani, mənəvi bir sevgidir. Digəri isə heyvani bir sevgidir. Qeyd edir ki, heyvani sevgi ondan qaynaqlanır ki, bir şəxs digər şəxsin zahiri əlamətlərinə, bədən quruluşuna, saçına, gözünün rənginə, bu şeylərə görə içində bir rəğbət və bağlılıq hiss eləyir. Ancaq ona görə də bunun adını qoyur sevgi və bəzi vaxt nikahla da bu cür sevginin sonu, bəzi vaxt nikahla da nəticələnir. Ancaq adətən davamlı olmur, onu da qeyd edeyim ki, bu cür sevgilər. Sonra qeyd edir ki, bəziləri isə ruhani və nəfsani sevgidir. Ruhani, nəfsani sevgi isə ondan qaynaqlanır ki, insan əks tərəfdə sanki özünü görür. Özünü görür, yəni xasiyyət nöqteyi nəzərdən özünə yaxın bilir. Özündə dəyər verdiyi hansısa xüsusiyyətləri əks tərəfdə görür. Bu artıq mənəvidir. Ona görə adına ruhani və nəfsani qoyublar. Və bu sevgilər adətən çox möhkəm olur. Təbii ki, insan birində hansısa bir əxlaqı xüsusiyyəti görübsə, bu sevgi zahiri hisslərdən, ümumiyyətlə bunu psixoloqlar da çox təkid edirlər ki, gözün və his üzvlərinin hansısa bir şeyə adaptasiyası çox sürətli olur. Məsələn, bir qida məhsulunu insan yeyər, artıq 2 gün, 3 gün, 4-cü dəfə onu yemək istəməz. Hətta ən gözəl bir mənzərəni insan gedib orada yaşasa belə, diqqət edirsiniz, şəhərdə yaşayanlar istirahət üçün kənd yerinə gedirlər, mənzərəli bir yerə gedir. Ancaq orada yaşayanlar artıq ondan biganədirlər. O qədər də ləzzət ala bilmirlər. Ondan qaynaqlı, həmin bu şəhərlə əgər gedib orada yaşasa, bir müddətdən sonra orada adət eləyəcək. Ona görə gözün adaptasiyası daha sürətlidir. Sevgi də zahir əsasında qurulanda təbii ki, o qədər möhkəm və əsaslı və sabit qədəm olmayacaqdır.